Göygöl rayonunun Quşqara kənd ərazisində balıq məhsullarının hissə verilməsi və satışı ilə məşğul olan qanunsuz müəssisə aşkar edilib. Qida Təhlükəsizliyi Agentliyinin Gəncə Regional Bölməsinin keçirdiyi reyd zamanı müəssisədə balıqların antisanitar vəziyyətdə duza qoyulması, eləcə də hissə verilməsi müəyyən olunub. Aşkarlanan 200 kilogram qurudulmuş balığın yararlılığını yoxlamaq üçün baytarlıq ekspertizasına göndərilib. Qanunsuz fəaliyyət göstərən və başqasının əmtəə nişanından istifadə edilməklə bazara məhsul çıxaran müəssisənin rəhbəri haqqında inzibati qaydada tədbirlər görülüb, istehsal sahəsinin fəaliyyətinə də məhdudiyyət qoyulub. Yeni iş fəaliyyətində başlamışdıq və qida əməkdaşları tərəfindən bəzi nöqsanlarımız aradan qaldırılması üçün müraciət eləmişdi. Tezliklə bu nöqsanlar hamısı aradan qaldırılacaq. Baytarlıq norma və qaydalarına əməl edilmədən balıqlar hissə verilərək satışa çıxarılırdı. Qida Təhlükəsizliyi Agentliyi mütəmadi olaraq bu cür reydlərini davam elətdirəcək və əhalinin sağlam qida ilə təmin edilməsində əlindən gələni əsirgəməyəcəkdir.